Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Saxırdağında belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm. Belə bir görünüşü var. 3 otaqlı da yerləşdiyi yer Xırdalanda Ağ Park yaşayış kompleksinin arxasında yerləşir. 7 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Bura evimizin həyətidir. Belə bir həyəti var. Burada ehtiyac su səni də qoyulub. Amma ehtiyacı yoxdur su səni, yəni su pastayandır. Evimiz kürsülü evdir. Yerdən 5 taş hündür deyin şey olunur. Buraya evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin mətbəxi. Yəni nəzərinizə çatdırım ki, ev cüt taşla inşa olunur. Yəni köhnə evdir, yeni tikili deyil. Burada yerləşir evimizin qonaq otağı. Burada yerləşir sanitar qovşağı. Bura yataq otağıdır. Burada isə yerləşir evimizin 3-cü otağı. Ümumilikdə 3 otaqlıdır. Yerləşdiyi yer Xırdalanda Ağ Park yaşayış kompleksinin yaxınlığında yerləşir. Qiymət 46 min manatdır, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun, da qalın.